Hanımlar ve canımlar, düşen pullar efirdədir. Ve karşınızda mən, Şəhriyar Əbilov. Səkkiz mərhələ, səkkiz sual və sonda düşən pullar şovusunun qalibi olun. Biz bunu sizdən istəyirik. Necə ki, bu arzu ilə gələn qonaqlarımız var. Tofiq Əsənsoy, Nərmin Xəlilova. Hoş gördük. Hoş gördük. Yaxşı gəldik, çox gülərüz, pozitiv. Çox vaxt gəlirlər, həyəcandan deyənlər belə və gözləyir ki, mən nə sual verəcəm olaraq. Tamaşaçıları da səni də salamlayırıq, bütün komandanı salamlayırıq və uğurlar arzulayırıq. Gözəl enerji var burada, pullara bax. Enerji oradan gəlir. Pulları qazanmaq lazımdır. Elə bir ki, bir gözəl konsertdə ifa eləmişsə və konsert sənə aid olsun. Axırda 100 min manat qonorar verirlər, hə? Pis deyil? Pis deyil, hazıram oxumağa, mahnı oxuyum. Yox, burada mahnı oxumurlar, burada yalnız oynayırlar və sonda da finalçı olurlar. Mən də sizdən xaişim odur ki, götürün bu 100 min manatı, çıxın gedin. Amma 8 suala doğru cavab verənlər. Biz hazır. Biz hazır, özümüzü kökləmişik. Tam hazırsınız. Onda oyunun qaydaları haqqında məlumat verim sizə. Buyur. Öncə mövzular təklif olunur, sonra cavab təqdim olunur, sonra sual səslənir. Birinci 4 mərhələ 4 cavab versiyasından ibarətdir. İkinci 3 mərhələ 3 cavab versiyasıdır. Sonuncu 8-ci mərhələ 2 cavab versiyasından ibarət olacaq. Yalnız bir cavab doğrudur. Və sizə 60 saniyə vaxt verirəm. Siz pulları doğru bildiyiniz cavab lükun üzərinə qoyursunuz. Əgər birdən dəqiq bilməsəniz, onda pulları bölüşdürə bilərsiniz. Bölüb başqa-başqa lükların üzərinə qoya bilərsiniz. Amma bir cavab lüku boş qalmalıdır. Bütün mərhələlər boyu, sonuncu mərhələyə qədər bir cavab lüku mütləq ki, boş qalmalıdır. 60 saniyə bitəndən sonra yadınızdan çıxıb pul cibinizə qalarsa, ya masanın üzərində olarsa, ya yerə düşərsə, o pullar itirilmiş məbləq olacaq. Bax, burada diqqətli olun. Və ən həyəcanlı anlarından da biri odur ki, siz pulları qoyandan sonra, 60 saniyə bitəndən sonra o cavab lükularının qarşısında dayanırsınız. Ən həyəcanlı anlar, yəni onu yaşayanlar olub. Cavab lüku, doğru cavab lüku olmasa pullar aşağı düşür və siz o pulları itirirsiniz. Əgər bir neçə cavab lüku üzərinə qoymuşsa, sözsüz ki, sizin şansınız olur ki, növbəti mərhələyə keçməyə. Amma dəqiq 100 min manatı bir cavab lükun üzərinə qoymuşsa və əminsiniz ki, doğru cavab oradadır, mən sizi təbrik edirəm və növbəti mərhələdə görüşək. Pul lükdan düşərsə, biz onunla birlikdə düşə bilərik, ora yox. Əslində, buna hazırlaşmaq lazım idi, riskliydi belə. Əgər hazırıqsa... Məncə hər şey aydındır. Aydındır, aydındır. Başlayaq. Diqqət, biz başladıq. Birinci mərhələnin mövzuları. Diqqət. Simvollar bilirsinizmi? Simvollar və bilirsinizmi? Bilirsinizmi də... Hər şey ola bilər də, yəni nə istəyirsən? Simvollarda müəyyən rəmzlərdir yəqin ki də, müxtəlif mövzularda ola biləcək simvollardır, düzdürmü? O da ola bilər. Hansı sənə yaxındır? Bilirsinizmi, mənə o uşaqlıqda xatırladı, uşaqlığımızı xatırladı. Bilirsinizmi, filan vaxt, filan şey, filan şey olub, belə formada olub. Sadəcə, bilirsiniz, random bir sual da ola bilərdi. Simvollardakı konkret, yəni ki, yəqin ki, burada rəmzlər həm rənglə bağlı ola bilər, simvolika ilə bağlı, necəsən? Forma ilə bağlı ola bilər. Və nə düşünürsünüz, hansını seçirsiniz? Və? Bilirsinizmi, yoxsa... Mən xanım intuisiyasına güvənirəm. Birinci vaxt necə başlayacaqsa, eləcə gedəcəyik. Nərmin, yəni demək istəyir ki, siz nə istəyirsiniz? Mənim ki, fərqi yoxdur, hansını seçdi, nə edir? Çox böyük məsuliyyəti mənimsəri. Mən bu siyasəti bilirəm, bu kişilərin hamısının siyasəti bilirəm. Qalib gəlməyiniz istəyirəm. Simvollar bilirsiniz. Belə bir simvol var, yadına gəlir. Hörmətli əmkarlar. Seç, Tofiq bir dəfə sən seç. Çox uzadırıq. Yaxşı, başlayaq bilirsiniz mi? Məncə də. Bilirsiniz mi? Təsdiqləndi. Diqqət, cavablar. Bilirik. Gələ bilirik, yoxsa yox. A variantı, vandal. B variantı, destroyer. C variantı, brick. Və nəhayət D variantı Titanik.
Bu əslən maraqlıdır. Dağıdıcı bir şeydən söhbət gedir deyəsən burada bu Titanic. Əslində bilmək olmaz. Vandal. Diqqət. Sual. Hansı gəminin batması dəniz sərnişin daşımaları tarixində ən böyük faciə hesab olunur? 100 mini qoyuruq bura. Tələsməyin. Tələsməyin. Yəni başqa. Bu oyunda vaxtı mən verirəm. Yaxşı, yaxşı, yaxşı. Tələsməyin. Və vaxt Sence? Getdi. Titanic. Getdi. Gətirir, qorxma. Titanic'dən Titanic haqqında film çəkməyiblər. Yəni ən böyük Iceberg-lə üzləşir. Vandal ümumiyyətlə adiyyatı yoxdur. Destroyer yox, Brigada yox. Odur ki... Titanic. Odur ki, 43 saniyəniz qaldı. Əgər dəqiq bilməsəz, pulları bölüşdürə bilərsiniz. Dəqiq bilirik, Şəhriyar. Xahiş edirəm. Bizə bir qədər 20 saniyədə vaxtı ver. Hamısını bura qoyaq. Məndən olsa bütün vaxtı sizə verərəm. Amma vaxt məhduddur. 23 saniyəniz qaldı dostlar. Hamısını qoyduq bura. Qaldı ikisi. Bizim 15 saniyəniz qaldı. Qətidir. Titanic. Mandal ümumiyyətlə mövzuya aidiyyəti yoxdur. 100 min manatı tam şəkildə siz Titanic üzərinə qurdunuz. Bəli. Və düşünürsünüz ki, doğru cavab odur. Bir mənalı. Mən isə hər mərhələ, 6-cı mərhələ daxil olmaqla sizə cəmsi bir dəfə 30 saniyə təqdim edə bilərəm. İstifadə etmək istəyirsinizsə? Yox, nəyimizə lazımdır. Hələ yəni fikrimizi dəyişməyə. 30 saniyədən imtina edildi. Yaxınlaşın cavab lüklarına. Diqqət pullara. Ayrıvani, ayrıvani, Çandrika. Bizimdir. Tamanikin, tamani iş var. Gözləmək özü də bir həyəcan verir. Nə qədər vaxt gedir bu? Görək. Yox, onsuz da əmin idi Titanikdir. Niyə narahat? Nə qədər uzadılar, uzatsınlar. Titanik, Titanik. Titanic, doğru cavab və biz ikinci mərhələyə keçirik. Əla. Bu pullar sizindir, rahat-rahat yığın yanınıza. Hələlik bizimdir, amma hələlik qarşıda 7 mərhələ var da, görək. Neyin orada yəcəyik? Da bizim olacaq. Mən inanıram ki, siz bacaracaqsınız. İnan, ən azından bunu istəyirik. Biz çox istəyirik, iştirakçılarımız burada olanda əhval-ruhiyyələri yaxşı olsun. Düzdür, həyəcan hiss eləmələri çox yaxşıdır. Amma sonda sevinib, sevinc hissi ilə buradan ayrılmaları bizi daha da sevindirir. O eyforik həyəcan axırda olacaq. Biz doğrudan da pulları qazana bilsək. Bilmək olmaz. Bunu zaman göstərər. Zaman deyəndə o da çox deyil. Biz ikinci mərhələdir. İkinci mərhələ 4 cavab versiyasından ibarətdir dostlar. Və bir cavab lüqü boş qalacaq. Artıq bu haqda məlumatınız var. Və ikinci mərhələnin mövzularına keçirik. Rəqs Azərbaycan. Azərbaycan tarixlə bağlı nəsə ola bilər məncə? Rəqs Azərbaycan. Rəqs də musiqidir yəni. Rəqs aydın məsələ rəqs. Əslində hər iki mövzu yaxın gəlir. Rəqs yeri gəlmişkən həm belə rəqs oynamaq rəqs, həm musiqi rəqsi də ola bilər. Azərbaycan burada yeri gəlmişkən rəqs yəni tək biz bunu milli rəqsdən falan danışmırıq. Yəni Azərbaycanla bağlı olan sual, yəni Azərbaycan tarixi ilə bağlı ola bilər, coğrafiyası ilə bağlı ola bilər. Məncə onu seçə bilərik. Hələ tələsməyin musiqi mövzularına biraz. Məncə də. Hə? Seçək Azərbaycan. Bir anda belə bildim ki, telesəhərə aparırsınız. Bir həyəcan olsun, bir sürətə keçmək istəyir. Azərbaycanla bağlı olan növbəti sürətimizə keçirəm. İndi nə olacaq? Azərbaycanı seçdik. Çaşdırdınız məni. Azərbaycan təsdiqləndi. Diqqət, cavablar. A variantı 2015. B variantı 2016. Müasir tarix. C variantı 2017 və nəhayət D variantı 2023. Diqqət. Maraqlıdır. Sual. Azərbaycanda multikulturalizm ili nə vaxt idi? Burada artıq 2023
Deyil. Deyil. Multikulturalizm deyil. 3 variant deyil. 2015... 2015... 2015 bizdə Avropa oyunları falan. Vaxt getdi. Əgər səhv etmirəmsə, 2015 Avropa oyunları zamanı gənclər eliydi. Gənclər eliydi o zaman, mən hatırlı xatırlayıram. Əgər dəqiqə ola bilər, ölüşdürə bilər və burada... Yəni, mənim xatirimdə belə qalıb ki, hətta biz səninlə Telisəhərdə də aparanda 2018-19-cu illərdə tez-tez multikulturalizm ilindən danışırdıq. Daha çox 2017 məni çəkir özünə. 4 saniyəniz qalıb, dostlar. Necə görək? Hamısını qoyaq ora. Mən başa düşürəm, danışmaq lazımdır, amma hərəkət də olmalıdır ki, pullar öz ünvanını tapsın. Böyük əksəriyyətini qoyaq bura. Məncə də. 20 mini qoyaq 2016-ya. Gəl. 2016-2017-ci illər arasında. 15 saniyəniz qaldı. 5000, 10000, 20000. Bura 10000 qoymuş. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, 2, 3, 2, 1, 2, 3, 2, 1. Vaxt tamam. Vaxt tamam. 2016 cavabına 20.000 manat pul qoymuşsunuz, 2017 cavabına isə 80.000 manat pul qoymuşsunuz. Mən sizə 6-cı mərhələ daxil olmaqla yenidən təkrarlayıram, 30 saniyəni verə bilərəm, istifadə edə bilərsiniz. Nəsələm, intuisiyama inanıram burada, sən necə? Mən də inanıram. Hətta bəzən, haradası biraz da peşmanam ki, 20.000 ora qoymuşam. Ebi yox. Olsun. 20.000. İmtina edirsiniz. İmtina edirik. 30 saniyədən imtina edildi, mən görəm ki, sizin intuisiyalarınız iki yerə bölünüb. Yaxınlaşın pullarınızın yanına, görək, cavab lükları bizə nə deyəcək? 2017. Sən demişkən, xatırlayıram, xəbərlər aparanda, daha çox multikulturalizm ilindən danışırdım, mən yadıma gəlir. 2016 deyil idi. 15 də deyil. 15 dəqiq deyil idi. 15 mən bildiyim qədər ilə Avropa oyunları və gənclər ili idi. Bəli, 2023 də dəqiq deyil, Zəfər, 16-17-dir, yəni böyük ehtimalın 17-dir. O, 20.000 gedəcək, evslənəcəm. Mən buna əminəm. Buldu da, o qədər qazanacaq. Səhsən min manat düşən pullardan sayılır. Amma yenə də alqışlayaq dostlar, 20 manat qalır. 2016-ymış. Və görək, 2016-cı il bizə nə deyəcək? Tədbirli davranım. 15 də var, 23 də var. 3 cavab lüku hələ ki qüvvədədir. Diqqət. Ümid eləyirəm 2015-də. Yaxınlaşın, yaxınlaşın. Yə, 2015 olmayacaq. Sən vaxtında qoyduq bu pulları. 2016-cı ilə. Tələsmə, 2016-cı ildir. Olacaq 2016-cı il. İllərlə bağlı suallar həmişə çaşdırıcı olur da bizim. Yaxın illər... Ümumiyyətlə. 90-cı illər olsaydı, əlbət seçməyəcəkdik. Sən hamısını qoymaq istəyirdin onu. Doğru cavab 2016. 20 manatla siz 3-cü mərhələyə keçdiniz. Yaxşı ki, qoyduq 20-ni. Pullarınızı götür, qoyun ortaya. Mən sizə deyim ki, yaxşı ki, vaxtında pulları bölüşdürdünüz. Bax, pulları bölüşdürmək şansı artırır. Qatar hələ getməyib. Qatar az qala gedirdi. Gedirdi, az qala gedirdi, amma qatarda da az qalır. Vaxtında... Amma bu qatarın daha önce baxdıq biz artıq, getdik. Artıq baxmayaq. Artıq bizim 20.000 manat pulumuz var, onu düşünək və onun uğrunda əhval ruhi ilə sona qədər gedək. Nəsə, mən 2017 biliyorum. Diqqət, 3-cü mərhələnin mövzuları. Coğrafiya ölkələr. Bəli, coğrafiya ölkələr. Bir-birinə yaxın mövzulardır. Coğrafiyada yəni ölkələr, adalar. Hansı sənə yaxın? Mənim üçün fərqi yoxdur, hər ikisini. Coğrafiya, sözün açıqı coğrafiyadan bir o qədər də... Yox, onda ölkələri seçək.
Məncə də. Ölkələr yaxşı. Ölkələr yoxsa coğrafiya? Ölkələr. Ölkələr. Ölkələr təsdiqləndi. Diqqət cavablar. A variantı, Peru. B variantı, Venezuela. C variantı, Çili və nəhayət D variantı, Uruguay. Diqqət. Hamısı Cənubi Amerika ölkələridir. Sual. Bu dövlətlərdən hansı Braziliya ilə həmsərhəd deyil? Aha. Diləşək Uruguay. Uruguay, əslində Braziliya, Cənubi Amerikanın şimalındakı... Cənubi Amerikanın şimalındakı ən böyük ölkədə Peru, Çili yanında, Uruguay sol tərəfdə, Paraguayla yanında, o dağlara yaxın. 53 saniyəniz qaldı dostlar. Venezuela, Çili, o da Cənubdadır, Peru. Braziliya ilə sərhəddə deyil. Uruguay da ola bilər, Çili. Bir-birinə yaxınlı, Venezuela. Əslində bu 40 saniyəniz qaldı. Bir-birinə yaxın olmalıdır. Əgər Braziliya ilə həm sərhəddə deyil, deməli bu üç ölkələr hansısa bir-biri ilə yaxın olmalıdır, biri daha uzaqda olmalıdır. Bu dövlətlərdən hansı Braziliya ilə həm sərhəd deyil? Çili, Peru yaxındır, Venezuela da. Uruguay ola bilər. Neydi, qoyaq? 10 min qoyaq Uruguaya. Dostlar, vaxta çox az qalıb. 13 saniyəniz qalıb. Risk eləyək hamısını. Bələk. Mənim variantım varsa qoyaq. Mənim variantım yoxdur. Qoyuram bura. Risk eləyək. Amma 30 saniyəmiz də var yeri gəlmişkən. 30 saniyə sadəcə bizim fikrimizi dəyişmək üçün lazım. Mən sizə 30 saniyəni təklif edirəm. 30 saniyə ərzində biz fikrimizi dəyişə bilərik və bölüşdürə bilərik. 30 saniyə ərzində fikriniz dəyişmirsiniz. Fikriniz əgər dəyişilibsə, şübhə varsa, dəqiq bilmirsinizsə, mən sizə məsləhət görürəm ki, 30 saniyədən istifadə edəsiniz. Çili. Venezuela var, Çili, Peru. Sənin nə qədər variantın varsa? Mənim variantım yoxdur. Onda gəl bölüşdürək 10-10, hansısa iki ölkəyədə. Hansı? Çili, Venezuela, Peru. Hər ikisi cənubunda yerləşir, Braziliyanın cənubundadır. Dostlar, 30 saniyədən istifadə edirsiniz. Gəl Venezuela-ya da bir 10 min. 30 saniyə getdi. Gəl qoyaq Venezuela-ya 10 min. On min. Uruguay, Venezuela. Amma Çili deyil də get. Peru. Hələ 13 saniyəniz var. Peru. Adır, Çili, Çili yanılarım. İçindən biri olmalı. Uruguay mənim, Paraguay Uruguay. Biz vallaha Cənubi Amerikanın qəlbində. Siz üçüncü mərhələdə artıq 30 saniyədən istifadə etdiniz və bundan sonra o şans verilməyəcək. Mən sizə yalnız bir söz deyə bilərəm. Uğurlar. Uğurlar və yaxınlaşın cavablıqlar. Təbii ki, indi hansından biri düşəcək. Çünki həyəcanımız daha da artacaq. Pulumuz da azalacaq. Pulumuz da azalacaq, yox. Olsun 10 min. Məncə Venezuela düşəcək, Uruguay qalacaq. Baxaq görək. 1-2 saniyədən sonra. Bəli, 10 min itirildi, amma yenə də şans var. Uruguaya çox mən vurğu eləyirdim. Yenə də şans var, 3 cavab lükumuz bağlıdır. Digər tərəfdən yaxşı ki, bəlkə də ora qoymamışıq hamısı. Cavab lükularını, yaxınlaşın pullarınızı yana. Yaxınlaşaq görək, bu pul bizim olacaq, yoxsa yox. Cənubi Amerikalılar belə edirlər.
Yəni suya var. Mən artıq ora baxa bilmirəm. Mən sələt görüm ki, baxasız. Buldu da, gedər-gedər gitməz. Canımı sağ olsun. Bizim üçüncü sualıyız. Hələ ki şansımız var. Venezuela yoxsa Çili. Diqqət. Venezuela ya Çili? Çili. Yoxsa Venezuela. Çili soslarını çox sevirəm. Çili, məncə. Nə bilim? Venezuela'dan da neft kokusu gelir. Brezilya'ya göre daha yakın. Pul... Neft kokusu, pul kokusu gelecek mi bize? Bence Venezuela hem serhat değil, Şili. Değil. Değil. Ben artık... Aaa gördüm, Şili. Gətirmədim çünki. Çili. Çiliymiş, görürsən. Bəli, bəzən pulları bölüşdürəndə də şans deyir ki, mən yoxamsa, sən nə edəcəksən? Beləymiş bizimki. Mən istərdim sonuna qədər gedəsiz. Ən azından balaca məbləğlə də olsa finala gəlib çatasız. Amma əfsuslar olsun ki, bəzən cavablıqları bizim istəmədiklərimiz edirlər. Və yaxud da bilmədiklərimiz. Qismət. Sizə uğurlar arzulayıram həyatda. Çox sağ olun ki, gəldiniz. Sağ olun, buyurun. Amma bugünə bu qədər. Sağ olun. Sağ olun. Əfsuslar olsun ki, hər zaman bizim istədiyimiz kimi olmur. Əgər mənim istədiyim kimi olsaydı, mən hər gələn qonağa pul verib yola salardım. Amma bəzən şans yenə də öz sözünü deyir. Bax, növbəti iştirakçıların şansı gətirəcəkmi, bunu birazdan biləcəksiniz. Qarşılayaq! Bilirəm, çoxları düşünür ki, düşən pullar şousunda 100 min manatı qazanmaq çox çətindir. Amma elə deyil. 8 suala cavab verin, 8 mərhələdən keçin və 100 min manatı doğru cavab lükuna qoyun ki, sonda bunları özünüzlə aparasız. Biz artıq bilirik ki, indi gələcək cütlüyümüz bunu artıq bilir və bu günləri öz məharətin göstərəcək. Rasim Reyhan cütlüyü gəlir! Hoş gördük. Hoş gördük. Hoş gördük. Hoş gelmişsiniz. Sağ olun. Hoş gelmişsiniz. Yaxın gəlindirər. Necəsiz? Nə var, nə yox? Artıq indidən razım. Eləyəcəm. O qədər səhnələr almışsan ki, bu nədir ki? Bilirəm, orada bu qədər pul yox idi. Hələ heç bir proyektdə bu qədər pul görməmişdim. İnanıram ki, gələcəkdə bundan da böyük pullar görəcəksiniz. Təkliflər çox olacaq. Nəinki Azərbaycan, dünya kinosunu Azərbaycanı təmsil etmək üçün gedəcəksiniz. Alqışlar. Sağ olun. Yeni nə işləriniz var? Necə hiss edirsiniz? Biraz danışaq, biraz söhbət edək. Həyəcanlı. Gələnə kimi hər şey yaxşı idi. Bura çıxanda birdən başda tıp-tıp-tıp-tıp. Olur, olur. Hər şey yaxşıdır. İnanlıyıq, ümidliyik. Hal-hazırda elə ikimiz eyni proyektə çalışırıq. Nə proyekti? Bu bizdə qalsın. Sizdə qalsın. Düzdür. Bir iş tam olmamış, o haqda danışmaq. Yaxşıdır ki, İndi hələ ki, bu oyuna köklənmişik, bu pullara köklənmişik, görək nə olur. Olsun. Reyxan, Bəlim. Bəlkə sizinlə nəsə ürək sözləriniz var, bəlkə bir sirriniz var, pullara baxım, nəsə deyəcəksiniz, o pullar artıq sonda sizin olacaq. Bilmirəm, bəlkə. Yaxınlaşın, bir toxunun onlara. Dua növ axtarın. Həyəcandan hamısı yaddan çıxıb. Qızımız deyib ki, udmasaz gəlməyin. Bir də o var. Qızım, elə söz demə. Yəni, ana-ata mütləq evə gəlməlidir. Ən azı güləriş şəkildə onları qarşılamaq lazım. Axı, onlar sizi çox istəyirlər. Düzdürmür? Dostlar, əziz tamaşaçılar.
Mən inanıram ki, bu günləri buradan gülərüz, əli dolu gedəcəksiniz. İnşallah. Və qapılar üzünüzü açılacaq. Diqqət, oyunumuzun qaydaları haqqında sizə məlumat verim. Oyunumuz 8 mərhələdən ibarətdir. Birinci mövzular təklif olunur, sonra cavablar təqdim olunur, sonra sual səslənir. Birinci 4 mərhələ 4 cavab versiyasıdır. İkinci 3 mərhələ 3 cavab versiyasından ibarətdir. Sonuncu 8-ci mərhələ 2 cavab versiyası olacaq. Sizə 60 saniyə vaxt verilir. 60 saniyə ərzində siz pullarınızı artıq sizə verdiyim bu 100 min manatı, bəli, artıq indidən sizindir. Pulları cavab lükunun üzərinə qoyursunuz, doğru cavab lükunu axtarırsınız. Əgər dəqiq bilirsinizsə, pulları ora qoyursunuz və o cavab lüku açılmırsa, o pullar sizindir və növbəti mərhələləri keçirə bilərsiniz. Əgər yox, doğru cavab lükunun üzərinə qoymamısınızsa, siz artıq onun qarşısına dayananda bəlkə də hiss eləyəcəksiniz, 6-cı hissiniz inkişaf edibsə. Yox, onda şoka düşəcəksiniz. O açılacaq, pullar aşağı düşəcək. Yəni, mən bunu istəmirəm. Sizi növbəti mərhələdən mərhələyə keçirib təqdim etmək istəyirəm burada ki, biz artıq 3-də, 4-də, 5-də, 6-da, 8-ci finaldayıq. Siz dediniz, bu pullar bizimdir. Bu pullar indidən sizindir. Oynamadan gedə bilərik. Yox, elə şey yox, oyunun qaydaları var. Nəzərinizə çatdırım ki, hər mərhələdə bir cavab lüku boş qalacaq. Bu monitorun altında gördüyünüz lüklardan gedir söhbət. Və bir də çox sizdən xahiş edəcəm ki, 60 saniyə bitdikdən sonra əlinizdə pul qalmasın. Əgər yerə düşərsə, kənarda qalarsa, yadınızdan çıxarsa, vaxtında cavab lükunun üzərinə qoymarsınızsa o pulu, o pullar itdi, getdi, artıq sizin deyil, bizimdir. Ona görə də əgər sizin pullar tam şəkildə sizin olmağını istəyirsinizsə, vaxtında pulları cavab lükunun üzərinə qoyun. Aydın oldu bütün qaydalarımız. Bəli. Mən çox sevinirəm buna. Onda, dəyərli xanımlar və cənablar, biz başladıq. Beləliklə, birinci mərhələnin mövzuları. Müsabiqələr və Bakı. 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 Baxın, təsdiqləyirsinizsə, geri dönüş olmayacaq. Yenidən növbəti mövzuya keçmək biraz çətin olacaq və o şansı verməyəcəm. Bakı yoxsa müsabiqələr? Bakı. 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 Təsdiqləndi. Diqqət cavablar. A variantı, Binəqədi. B variantı, Sahil. C variantı, Abşeron. Və D variantı, Biləcəri. Diqqət. Sual. Bakı şəhəri hansı yarımadada yerləşir? Bakı şəhəri hansı yarımadada yerləşir? Tələsməyin. Mən sizə elə vaxt verəcəm. Bir 10 saniyə ərzində müzakirə eləyə bilərsə, amma mən dedimsə, müzakirə vaxt getdi. Müzakirə yoxdur. Yoxdur? Yox. Bakı şəhəri hansı yarımadada yerləşir? Vaxt getdi. Ehtiyatla, pulları tam ortaya. Düz 50 saniyəniz qaldı. Vaxt heç vaxt dayanmır, ona görə də biraz dəqiq olasız. Və pullar əgər dəqiq bilirsinizsə cavab lükunun üzərinə qoyun bircə, amma dəqiq bilmirsinizsə bir neçə cavab lükunun üzərinə qoya bilərsiniz. Sözsüz ki, biri boş qalmaq şərti ilə. Vaxt gedir. Vaxt hələ ki, narahat olmayın, narahat olun. Pullar sizin, narahat olmayın. Səliqəl. İstəyirsiniz ki, birdən düşsə də yax, qəşəyə düşsün. Baxıram, birdən gözümüzdən nəsə qaçaq. Yerə zədə düşmür. 9, 8, 7, 6, 5, 4, 3, 2. Vaxtı heç vaxt dayandıra bilmirik. Biz yalnız o vaxtın içində düzgün qərar verməyə çalışırıq. Mən bilmirəm, siz düzgün qərar verdiniz yoxsa yox. Amma ehtiyat üçün. Birinci mərhələdən 6-cı mərhələyə qədər mən sizə bir dəfə yalnız 30 saniyəli bir şans verə bilərəm. Siz istəyirsiniz, indi onu istifadə edin, fikrinizi dəyişin ya başqa cavab lükunun üzərinə qoyun, ya da ki, növbəti mərhələlərdə o 30 saniyədən istifadə edə bilərsiniz. Ehtiyac yoxdur. İmtina edildi, yaxınlaşın pullarınıza və ona ya həsrətlə, ya da sevinclə baxın. Diqqət cavab lükunlar. Məzrət ki, baxarsınız. Adam həyəcanlar. Bilirsən ki, bilirsən, amma yenə həyəcanlanırsan. Yəni, burada yarmada bir dənə afşar ondur. Başqa yarmada yoxdur.
dəqiq bildiyimiz də bu. Ürəyim çəkildi. Mənim də. Mən baxmıram. Baxın, baxın. Yox. Bizim deyil. Asıl, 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 asıl. Gedin, gedin. Siz gedin. Sən qal, sən qal. Gedəni tutmaq. Bravo. Bəli, sözsüz ki, Absuron 100 min manat və biz ikinci mərhələyə keçirik. Qullarınızı götürün, qoyun ortaya. Qullar sizin de, öncə demişdim. Bir anlıq elə bir ki, şübhə var idi sizdə. Yox, şübhə yox idi. Amma nə var idi bəs, o həyəcan neydi? Qəribə bir şey gəldi ki, birdən səhv eləyələm, 100 min az deyil axı. Bu qədər Hasan sual necə ola bilər? Ha da, yəni. Adam onun şokuna düşür ki, niyə böyle asan? Bəlkə bizi hürkütməmək üçün eləyirlər. Hə, birincidən oyun davam edir, hər şey qarşıdadır, hər şey qabaqdadır, elə bilmək olmaz nə olacaq. İnşallah yaxşı olar. Amma pullar gözəl görsəniz, pullar həmişə gözəl görsəniz. Bəli. Dağınıq olsa da, səliqəli yığılsa da, əsas odur ki, bizim pullar olsun. Hə? Mən sizi çox gözəl başa düşürəm, ona görə də ikinci mərhələni çox uzatmıram və keçirəm ikinci mərhələnin mövzularına. Şeirlər, atalar sözü. Atalar sözü. Atalar sözü. Atalar sözü. Bəli. Bu qədər sürətdir. Bəli. Rasim əlim, nə deyə bilərik? Təsdiqləndi. Diqqət. Cavablar. A. Axşama. B. Şənbəyə. C. Bazara. Və nəhayət də sabaha. Bəlkə də diqqət, sual. Bugünün işini nə vaxta qoymazlar? Bazara. Səbir olun, səbir olun, səbir olun, səbirli olun. Hər şeyin vaxtı var, axı mədim. Vaxt dayanmır, amma hər şeyin bir vaxtı var. İndi tam vaxtıdır. Bax, getdi. Bazara. Səliqəylə qoy. Gözüm gəhsə atda qalır. Əgər dəqiq bilmirsinizsə və yaxud xırda da olsa bir şübhəniz varsa... Hələk yoxdur, hələk yoxdur. Çaşdırma bizi. Bir cavab lükun üzərinə qoya bilərsiniz pulları. Şəhriyar, çaşdırma bizi. 35 saniyəniz qalıb, mən mani olmaq istəmirəm. Dəqiq sabahatda, hə? Hə, bugün üçün sabah. Hədə. Bugün üçün sabah. Yox, yox, orada eyməsin. Hamısı yerim bu. Yerə düşən eləyəm bayaq. Qıraqda bucaqda qalmadı. Yox, heç nə yox. Bugün işini sabaha saxlı qoymazlar. Bugün işini sabaha qoymazlar. Şənbəyə qoymazlar. Bazara yoxdur, sabaha. Bugün işini sabaha qoymazlar. Vaxt tamam. Və biz 100 min manatı bugün işini nə vaxta qoymazlar? Atalar sözünün sonluğu fikirləşirsiniz ki, sabaha və 100 min manatı bu cavabın üzərinə qoymuşuz. Bu qədər əmin. 100-100 gedirsiniz, çox maraqlıdır. Hələ ki. Deyirəm, şübhə yoxdur. Baxın, mən sizə 30 saniyə yenidən təklif edə bilərəm. Sağ olun. Götürün, istifadə edin. Ya da ki, növbəti mərhələlərə saxlayın. Biz onu saxlayırıq. Əminəm ki, belə getməyəcək. Biz sənələ növbəti mərhələlərə saxlayırıq. Qalsın, imtina edildi 30 saniyədən və yaxınlaşın pullarınıza, yaxınlaşın. Yaxınlaşın, görək, cavab lüku sizə nə deyəcək? Sabaha mı, bazara mı, şənbəyə mi, axşam? Fərqli olur əslində. Təzə atalar sözü dəyişibsə, ona qarant durmur. Axşama yoxsa sabaha? Tələsməyin alqışlamaq. Bunu düzəldə bilərəm? Yox, düzəldə bilməzsiniz. Əl vurmayın, səbirli olun, hər şeyin vaxtı var axı. Söylədim axı. Diqqət cavab lüklarına. Biri boş, biri dolu. Görəsən nə olacaq?
məni belə təbəddülata salmayın. Yox, yox. Bir tarix nadiri yarı kimi oxumuşam. Ola bilməz. Sabah olmalı, sabaha axşama nə idi? Yox, axşama yox da xo, yox, yox, yox. Sabah, bugünün işini sabaha qoymazlar. Bugün var, bugün sabah. Əgər səhərin işi olsaydı, onda axşam olardı. Mən özüm-özümdən şübhələnirəm ki. Bəli, sözsüz ki, sabah niyə saxlaya bu gün için? 100 min manatı qazanırıq da. Biz üçüncü mərhələyə keçirik. Qulağınızı qoyun ortaya. Reyhan xanım, əslində tarix nadir 3 vərəqdən ibarət olduğuna görə orada çox şey yazmayıb. Onu yarayacaq Meşədibad olsa da. Biz ümid edirik ki, o 3 səhifədə bu 8 sualın cavabı olacaq. Bəli, düzdür. Rahat rahat yığın, o pullar sizindir. Yəni, tələsməyə ehtiyac yoxdur. Hindal azdır, vaxt gedmir. Vaxt gedir, verilişin vaxtı gedir əslində. Amma mən məsləhət görürüm, biraz ortaya çəkəsiz. Orta deyilən bir hissə var. Bax, tam orta. Bilim, okey. Çəkin, ya biraz bu tərəfə öz cazibə qüvvənizlə onu yedirin bu tərəfə. Təşəkkürlər. Biz üçüncü mərhələdəyik. Əndirabadi suallar. Və bu mərhələdə 4 cavab versiyasından ibarətdir və 1 cavab lüku boş qalacaq. Sizin həyəcan mənə keçirir. Bu nədir? Biz hələ ikinci mərhələdəyik. 3-ə keçmişik. Yaxşı, çox həyəcanlandırmayayım sizi, həm də vaxt uzatmayayım. Diqqət mövzular. Dil və o kimdir? Oy, o kimdir, nədir ki? O kimdir, o kimdir, nədir ki? Kimsə haqqında məlumat veriləcək, o kimdir. Dil yoxsa o kimdir? Aydı, çox çətin seçimdir. Dildə bilmirəm hansı dil olacaq, bəlkə hansı sözü, o kimdir dedə, nə bilim, bəlkə... Dil bəlkə Azərbaycan dili olur. Hansısa futbolçudasa son verir. Dil o kimdir? O kimdir elə... Fərqli adamlar çıxa bilər ki, Avropadan filan olurlar burada. Fizik ola bilər. Bəlkə o kimdir? Tərəddüdüm. Sən seç. Mən dil deyirəm, amma yenə də son seçimi sənə deyirəm. Reyxan, nə deyirsiniz? Bilmirəm. Yaxşı dil olsun. Dil. Dil təsdiqləndi. Diqqət. Cavablar. A variantı, infix. B, suffix. C, prefix. Və profix. D variantı. Mənim özümə şəxsən sual çox maraqlıdır. Mənə də. Bilin ki, mən də sizin kimi heç nədən xəbərim yox. Diqqət sual. Sözün əvvəlində işlənən şəkilçiyə nə deyilir? Prefix. Prefix. Prefix, ingilis dilindən gəlmə bir şey. Mənim mamam... Bax, getdi! Getdi. Baxın, əgər dəqiq bilmirsinizsə, pulları məsləhət görürüm ki, bölüşdürəsiniz. Hamsını, Reyhan. Pre. Məsləhət görürəm, ona görə ki, biz artıq üçüncü mərhələdəyik. Pre-dir məncə. İstəyirsən, hər ehtimalı bir-iki dənəsə qoyaq olursun. Amma mən pre. Dəqiq. Pre-noun. Mən sənə arxaynalım. Pre-noun, yox, pre. Pre məncə pre-dir. İn içindədir. Suffix prosto bilmirəm. Pro, yox, pro. Pre, əvvəl. Bu qədər əminliklə. Məntiqil sadəcə, pre əvvəl deməkdir. Sözün önü... Infix, in içindədir, yəqin ki. Əgər narahatsızsa, mən məsləhət görəm ki, bölüşdürəsiz. İn deyil, pro da deyil. Pre əvvəldir də. Pre, bəlkə suffix. Baxın, biz üçüncü mərhələdəyik və bizim üç mərhələ öndə var ki, 30 saniyə o mərhələlərdə sizə təklif edə bilərəm. Bu mərhələ də o mərhələlərdən biridir. Pre öndür, dəbi. Amma yalnız bir dəfə təklif edəcəm. İstəyirsiniz, istifadə edin. Və ya imtina edin. Qərarınızda şübhəlisizsə, məsləhət görürüm ki, istifadə edəsiniz. Suffix məncə başqa şeydir. Başqa şeydir, suffix başqa şeydir. Mən prefixdə qalmışam, çünki məntiqlə pre ön deməkdir. Nə deyirsiniz? Nə
riski neydi? Nə olar? Rəsim getdikcə rəngin dəyişir. Mən qorxuram artıq. Təcili yardım burdadır ya. Yəni var yəni. Var. Narahat. İndi o düşəndə mənə lazım olacaq. Mən qorxuram ki, sən də dalıb çəkilə. Və və dəyişir. İmtina edirsiniz yoxsa yox? Yox. Yox. Nə olar olar? 30 saniyə lazım deyil bizə. İmtina edirik. Dedilər qonaqlarımız. Mən nə deyə bilərəm? Yaxınlaşıb bunlarınıza. Mən bunu görmək istəmirəm. Mən bu səhvə şahidliyə eləmək istəmirəm. Profesor. Gedmə. Daha şu heç nədir. Müzakirə nə edirsən qoymuşuq da bunu. Nəsə dəyişməyir. Budur. Əminsən. Sən dur, mən sənə deyəcəm, sən baxma. Rəsim bəy, məsləhət görün pullara baxın. Qoy tamaşaçılar sizin üzünüzü görsünlər. Ayda, getsə heç... Özü 100 min gəlir. Niyə belə elədik? Nə bilir? Gəl bir iki dənə. Həmişə filmlərdə şoka düşməyinizi görməmədilər ki, burada da görsünlər. Yox, Şəhriyar, elə deməyin. Heç olmasa indi yox. Biz də məntiq mən seçdik. Bəli, alqış düşür. Amma indi nə olacaq? Pro... Pro... Hayır, mən əsəblərimi oynamam. Pronan ikisində əvəz fikirlər. Həm sayd, say. Untouchable, unprefixed though. Prodo. Prodo. Predi. You are my money. It's impossible. Jə keçdi ingilisində tam. Prefix! Wow! Möhtəşəm! Üçüncü mərhələ. 100 min manat. Və dördüncü tura keçirik. Gəlin bura mənim paralarım. Of, yarlasaydıq, sonra nə olar, olar. Yaxşı, məntiq bizi aldatmadı. Gönlün, yaxşı ki, dili seçdik. Bəlkə o birisi də asandı. Yox, o kimdir, gəl, belə bir dənə frazla çıxacaqdır ki, bunu kim deyib. Gəl, indi onu çapda kim deyib. Bəlkə asandı olacaq. Artıq bunları... Çox gözəl və səliqəli yığırlar. Öyrəşdik də bu. Artıq pullara o qədər öyrəşiblər və görürlər ki, pullar da onların yanında da əl çəkmir onlardan. Pula xoş münasibət bəsləyəsən ki, o da nəsə. Nəsə də. Çünki nə atalar sözü pulla bağlı deyə bilərsiniz. Pul əl çirkidir, yox. Yox. Kim deyib? Qoy o çirk həmcə qalsın əlimdə. Biz bu çirkə razıyıq. Biz dördüncü mərhələdəyik. Dördüncü mərhələ sonuncu dörd cavab versiyası olan mərhələdir. Və yenidən sonuncu dəfə 4 cavab versiyasında 1 cavab lüku boş qalacaq, amma növbəti mərhələlərdə də 3 və yaxud 2 də qalacaq sözsüz ki, keçək. Keçəyin 4-cü mərhələnin mövzuları. Düsturlar, alimlər. Düsturları mən bilmirəm. Niyə? Bəlkə bilərsən? Düsturlar mən riyaziyyatla, ümumiyyətlə... Alimləri bilirsən, hə? Alimlər yenə də Einsteinlə zatdan çıxar bəlkə. Enişte. Bu neydi ki? Dili de yani. Bu artık heyecan refleksleridir. Bir tane dilini bilir başka. Enişte'nin yegane en tanımış şekli de o. Düsturları bilmirəm Reyhan. Ben ona göre alimlere belki ümidim var. Ben biraz fizika düsturları. Təsdiqliyin zəhmət olmasın. Alimler. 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 Təsdiqləndi. Dikkat cevaplar. A variantı, Mövsüm Beyxanlarov. Tanıyıram. Mən tanıyıram. B variantı, Yusif Məmmədəliyev. C variantı, Ələddin Quliyev. Və D variantı, Toğrul Şahtaxtinski. Diqqət. Mən Yusif Məmmədəliyevi tanıyıram. Ya, Mövsüm Beyxanlarov tanıyıram. Sual. Azərbaycanın ilk kimyacı alimi kim olub? İlk kimyacı alimi kim olub? Yusif, vaxt getdi. Samanyotu kəşf edir. Bax, indi pulları bölüşdürməyə məsləhət görürəm. Tağıyevin yeznəsi olubdu, injiniyər olubdu. O deyil onda. O deyil, dəqiq. Ya Toğrul Şahtaxtinski deyil, ya da budur.
Bu ama samolyot benzinini kəşf edib. O samolyot benzin kəşf edib. Gəl, Sevda xanımın atası. Dostlar, vaxtınız gedir, zarafat deyil. 100 min manzara bölüşdürmək lazım. Toğulada gəl, qoyuram. 40 saniyə. Mövsüm bəy Xanlarov, Tağıyevin qızının əri olubdur. Biri boş qalmalıdır, diqqətli olun. İnjiner olubdur. Gəl ona qoymayaq onu da. Daha çox Yusifə qoy. Gəl Ələddinə də qoy. Bir cavab lüku boş qalmalıdır. Hə? Amma ki şeydir. Yusif əgər benzin... Şaxtaxtinski... Biz axıq. Hə? Burada qalsın 10 min. Burada 27500 deyən. Qoy bunu 70 eləyək, biz 70 eləyək. Yusif Məmmədəliyev kimyaçı olub da, əgər benzin ixtira eləyibsə, o növün. Eləməyin, onu eləməyin. Götür. Doğru uşaqda. Musiqinin ritmi ilə deyəsən, hərəkət edirsiniz. Stop dildi, vaxt bitdi və sonuncu 2500 məbləğ də öz ünvanını tapdı. Mən onu tanımıram. Mən də tanımıram. 30 saniyə təklif edə bilərəm yenidən. Benzin kimyaçı icad edir. Növbəti mərhələyə saxlaya bilərik, amma indi də istifadə edə bilərik. Nə deyirsiniz? Mövsüm bəy xanlara deyil, o injinerdir. Yusif Məmmədəliyev ilk təyyarə benzinini kəşf edən adamdır. Kimyaçıdır, təbii. Bunları mən tanımıram. Mən də tanımıram. Mövsüm bəy xanları Həci Zeynabdin Tağıyevən qızının yoldaşı olubdur. Və 30 saniyəni götürürsün, yoxsa yox, dostlar, mən sizdən... Yox. İmtina edildi, yaxınlaşın pullarınıza, yaxınlaşın. Və diqqətlə baxın, görək nə olacaq. Gəl, disturlar qut. Bəlkə Ələddin Quliyev. Kimdir ki Ələddin Quliyev? Bilmirəm. Bəs niyə onu da oraya nədi yamsın? Prosto onu tanıyırdıq ona görə. Hə, prosto onu tanıyıram. On 2500 manat düşən pullardan sayılır. Amma alqışlayaq hələ ki, böyük məbləq cavab lüklar üstündə var və yadında saxla, evdə gəlib baxarıq kimi. Diqqət cavab lüklarına. Hayda, bu da geçir. Allah çıxsa dəli olarım. Biz dördüncü solda. Ha. İndi bu da gecəyik. Sən də get, qurban olaram, sən də get. Birdən bu getdi. Yox, bu getməz. Sən get. Bu qalır da, bu ilə oynayırım. 10 minlə. O sənarin təsəvvür elə. Get də, get, sən də get. Mənim süzüldü. On min manat deyib, dostlar. Mən də sizin kimi çox həyəcanlıyam. İki cavab lüku və görək doğru cavab hansıdır. Diqqət! Təcrü yardım burada da deyil. Buradadır, burada. Naratun qapıda sizi gözləyir. Xayş edəm. İnjiner olur. Mühəndis. Amma bilmirəm. Qullarınıza yaxın durun. Qullarınıza yaxın durun. Tutaq da, nə tutduq bizimdir. Gəl onlara qoymayaq. Hər ehtimaladır. Yalan qeyd olaq. Həyəcanlanmayaq. Çox çətin anlardır. Baxın. Dedər, xayiş edəm, gedin. Qal, sən qal, sən qal, sən qal. Yusifdir. Yusifdir, Yusifdir. Avar. Yusifdir, Yusif. Ona görə udursam.
kimyacı idi. İlkdir də, o məsələ olaraq ilk. Dı. Dəqiq. Mövsüm bəy ondan əvvəl yaşıb, amma Yusif Məmmədəliyevdən. O məsələ olaraq ilk. Mən də o bəy sözü çaşdırır bir dənə. Yox, mən sənə deyirəm də, o şey olubdur, mühəndis olub. Məncə ilk kimyacı Yusif Məmmədəliyev. Amma o... Yusif, daha əvvəl yaşayıb, sonra Yusif Məmmədəliyev. Yusif, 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 Yusif. O 19-cu əsrdir, 20-ci əsr. No, kimyacı deyil. Sən kimyacı deyilsən. Ya, ya, ola bilər kimyacı olsun. Ola bilər, çünki şeydir, mühəndis olub da, ola bilər də kimyacı olsun. Diqqət lüklara, pulunuza baxın. Bu sadəcə ola bilər ki, məşhur olsun. Alim də axı həm də. Bu da ki də. Hə, alim söhbəti var. Mövsüm Meyxanlarov kimyacı idi. O injiner deyil. Mühəndis olub. Gördüyünüz kimi. Bunu mən inanıram ki, elə çox yaxda saxlayacaqsınız. Mən, Rasim, inan mənə, mən çox istəyirdim ki, siz qalib gələsiniz. Həddindən artıq çox istəyirdim və çox ləzzət edən və həzz aldığım tərəf oydu ki, neçə mərhələ, 100 min manat, 100 min, yəni çoxlar o məbləqlə bura gəlib çatan bilər, xırda bir məbləq al. 100 min, 100 min, 100 min və birdən-birə... Mövsüm Bəyxanlarov. Bəli. Dostlar, alqışlayaq. Çox gözəl oyun oynadınız. Sağ ol. Bizim tamaşaçılarımız da, mən də sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, sağ olun. Sizə uğurlar arzulayıram yaradıcı həyatınızda. Sağ olun. Hər zaman sevindirin bizi yeni filmlərinizlə, yeni yaradıcı işlərinizlə və nəinki Azərbaycanda bütün dünyaya səs salın. Hələlik, uğurlar sizə. Sağ olun. Bugün burada singi gətirmədi, amma həyatda mütləq uğur sizinlə olacaq. Sağ olun. Çox ayıb, çox gözəl oyun getdi, amma bəzən uğur axıracan bizimlə gedmir. Zamandan, keçmişdən xəbərləri olsaydı, bugünkü zamanda qalib gələrdilər. Amma belə də olur. Gələn həftə daha uğurlu, daha maraqlı finalçıları görəcək burada. Hələlik!